Salam şagirdlər, mən Nərməlimə sizinlə 8-ci sinif tənəffüs sistemi fəslinin 1-ci və 2-ci mövzularının tapşırıqla izahını paylaşacağım. 1-ci mövzu havanın insan orqanizmində keçdiyi yol. Şəkilliyi nəzərdən keçirin, insanın hava aparıcı yollarını müəyyənləşdirin. Baxaq 1. Birinci şəkil şagirdlər göstərir, baxın, burun boşluğu ilə udlağı birləşdirir, düzdür mü? Və yaxud da qırtlağı birləşdirir, daha dəqiq desək. Deməli, burun boşluğu ilə qırtlağı birləşdirir, burun, udlaq. Birinci rəqəmlə burun, udlaq göstərilmişdir. İkinci, burun boşluğu göstərilmişdir. Qısaca təkrarlayan şagirdlər, burun boşluğundan hava keçərkən, belə deyək, 3 tip dəyişikliyə məruz qalır. 1. İsinir. Nəyin sayəsində? Burun boşluğunda sıx qan kapilyarları var. Həmin qan kapilyarları xaricdən orqanizmə daxil olan havanı isidir. Yəni, insan orqanizminə lazım olan temperatura çatdırır. Yəni, buna görə də yəni, ümumiyyətlə nəfəs alan zaman burun boşluğundan istifadə etmək lazımdır. Soyuq havada ələxsüz, çünki əgər biz ağızla nəfəs alarsaq, soyuq hava birbaşa bizim boğazımıza təsir edir və boğazımıza ağırda bilər. Belə deyək, sadə bir şey. 2. Hava nəmlənir. Nəyin sayəsində? Burun boşluğunda olan selikli qişə sayəsində hava nəmlənir. Çünki quru havada, belə deyək, qazlar mübadiləsi rahat həyata keçmir. Və 3. Hava təmizlənir. Hava nədən təmizlənir? Hava toz dənəciklərindən, bakteriyalardan və s. təmizlənir. Nəyin vasitəsilə təmizlənir? Burnumuzun daxilində olan kirpikli epitel vasitəsilə təmizlənir. Yəni, burun boşluğunda olan kirpikliklər havada olan toz dənələrini, bakteriyaları və s. tutur. Yəni, və kirpikliklər eyni zamanda hərəkət edərək xaricə doğru itərləyir. Yəni, burnumuzun ifrazat məhsulu kimi xaric olur. Deməli, burun boşluğu ilə nəfəs almaq. Məhz buna görə də biz deyirik ki, bu tənəffüs yolları ağız yox, burun boşluğundan başlayır. Çünki hava burada nəmlənir, isinir və təmizlənir. 3-3-cü şəkildə qırtlaq göstərilmişdir şagirdlə. Qırtlaq məhz deməli, tam bütöv halqa qığırdaqlardan ibarətdir və onların arasında dəri büküşləri vardır ki, həmin dəri büküşləri də demək səs tellərini əmələ gətirir. Səs telləri biz danışan zaman hava həmin səs tellərini titrədir və müxtəlif səslərin çıxmasına səbəb olur. 4 nömrə ilə burada göstərilmişdir nəfəs borusu. Nəfəs borusu yarım halqa qığırdaqlardan təşkil olunmuşdur nəfəs borusu. Ön hissəsi qığırdaqdan, arxa hissəsi isə sayə əzərədən təşkil olunmuşdur. Demə, nəfəs borusunun yuxarı 3-də 1 hissəsi eninə zolaqla əzərədən, aşağı 3-də 2 hissəsi isə sayə əzərədən təşkil olunmuşdur. Və nəfəs borusunun arxa hissəsi ilə qida borusu, qida arxa hissəsindən qida borusu yerləşir. Məhz əgər tam qığırdaq halqalar olsaydı, bu qidanın qida borusundan keçməsinə nisbətən maneçilik törədərdi şagirdlər. Daha sonra 5 nömrə ilə göstərilmişdir bronxlar, deməli, nəfəs borusu 2 ədəd sağ və sol bronxlara ayrılır və sağ və sol bronxlar öz növbəsində sağ və sol ağciyərlərə daxil olduqdan sonra daha xırda bronxiyollara qədər parçalanır. Deməli, 5 nömrə ilə göstərilmişdir bronxlar, çünki iri, belə deyək, nəfəs yolu kanalı göstərmişdir, belə deyək, iridir deyək, biz buna məhz bronx deyirik və 6 nömrə ilə şagirdlər, demək burada alveollar göstərilmişdir, çünki niyə şəklə baxsaq, görərik ki, şəkil xırda-xırda kürəciklər şəklində göstərilmişdir, düzdür mü? Əgər ağciyər göstərilsə, mənim düşüncəmə görə biraz daha bütöv şəkildə, belə deyək, ağciyər formasına göstərilər, amma burada mən belə təsəvvür edirəm ki, xırda-xırda belə deyək, qabarcıqlar şəklində göstərilmişdir deyə bizə alveolları işarə etmiş olur. Deməli, hava aparıcı yolları müəyyənləşdirdik, növbəti tapşırıq. Göstərilən əlamətlərə uyğun orqanların adlarını müəyyənləşdirin. Əlamət səsin yaranmasını təmin edir, orqanın adı isə şagirdlər. Deməli, səs telləridir. Məhz harada yerləşir deyə desək, bizə bayaq dedik ki, səs telləri məhz qırtlaqda yerləşir. Qazlar mübadiləsi baş verir, bu alveollardır. Yəni, ümumi götürədə qazlar mübadiləsi baş verir, orqan olaraq ağciyərlərdə, amma ağciyərlərin də yəni daha xırda hissəsi olan alveollarda məhz birbaşa qazlar mübadiləsi baş verir. Yəni, məhz alveollardan oksigen qazı çəkir.
kapilyarlara, kapilyardan isə karbon qazı çəkir alveollara və orqanizmlə xarici olunan nəfəs vermə zamanı, yəni qazın maddəsi maş verir məhz alveollarda. Əsasən havanın isinməsi və təmizlənməsi baş verir. Bunu biz bayaq dedik ki, bu burun boşluğudur və üçüncü bir funksiyada həmçinin nəmlənməsi baş verir və sonuncu burun boşluğu ilə udlağı birləşdirir. Bu isə burun udlaqdır. Elə buruntaq olaraq da adlandırılır ki, burun boşluğu ilə burun udlağı birləşdirir. Və növbət tapşırıq. İfadələri düzgün və ya səhv olaraq qruplaşdırın. Nəfəs borusu qığırdaq halqalardan təşkil olunmuşdur. Biz artıq birinci tapşırıqda dedik, xeyr. Nəfəs borusu qığırdaq halqalardan yox, qığırdaq yarım halqalardan təşkil olunmuşdur. Bizim bu ifadəmiz səhvdir. Növbəti, hava aparıcı yollar burun boşluğu ilə başlayır. Bəli, bu variantımız doğrudur. Biz nəfəs alan zaman və nəfəs verən zaman əsasən burundan istifadə edir. Yəni, nəfəs alan zaman mütləq şəkildə burun boşluğundan istifadə etməliyik. Növbəti, 3. Traxeya içi bronxa ayrılır. Bəli, bu düzgündür. Traxeyamız sağ və sol bronxlara ayrılır və hər bronxda öz növbəsində sağ və sol ağciyərlərə daxil olaraq şaxələnir. Bronxlarda qazlar mübadiləsi baş verir. Bu variantımız səhvdir, çünki qazlar mübadiləsi məhz alveollarda baş verir. Və bizdən soruşsalar alveolları hansı toxumadan təşkil olunmuşdur, şərti ümumiyyətlə yadda saxlayaq. Harda ki, mübadilə baş verir. Bu istəyir qazlar mübadiləsi olsun, istəyir maddə mübadiləsi olsun. Harda ki, mübadilə baş verir, məhz həmin hissələr bir qatlı epitelidən təşkil olunmuşdur. Yəni, bunlara aiddir, məsələn, biz tənəffüs sistemində danışırıqsa, alveolları deyə bilərik və kapilyarları deyə bilərik ki, bir qatlı epitelidən təşkil olunmuşdur. Yəni, o qədər nazikdir ki, qazlar belə yerini dəyişə bilir. Və sonuncu, hava aparıcı yollar alveollarda başa çatır. Bəli, bu variantımız doğrudur. Məhz alveollar da yerləşir. Ağciyərlərin içərisində, yəni hava aparıcı yollarımız alveollarda başa çatır və alveollarda qazlar mübadiləsi baş verir. Və növbəti ikinci mövzu, yəni ağciyərlər, tənəffüs hərəkətləri və qazlar mübadiləsi mövzusunun tapşırıqları baxa. Sakit bu məsələdir, gəlin məsələni yazaraq izah eləyək. Deməli, sakit vəziyyətdə insan 64 tənəffüs hərəkəti etmişsə, bu müddətdə onun ürək qulaqcıqları nə qədər işləmişdir? Gəl əvvəlcə baxaq görək, bu nə qədər müddətdən söhbət gedir. Sakit vəziyyətdə insan 64 tənəffüs hərəkət etmişdir, düzdürmü? Baxaq, insan bir dəqiqədə neçə tənəffüs hərəkət edir? 16 tənəffüs hərəkət edir. Bəs görəsən, 64 tənəffüs hərəkətini neçə dəqiqədə yerinə yetirər? Deməli, x deyərə tənasib qurur və tənasibimizi hesablayırıq ki, x-imiz bərabər olur 4-də. Yəni, 64-ü bölüyü 16-ya, alındı 4. Düzdürmü? 4 dəqiqə. Və biz bilirik ki, ürəyin yığılmasını biz dəqiqə ilə yox, saniyə ilə hesablayırıq. Ona görə də 4-ü saniyəyə çevirmək məncə daha məqsədə uyğundur. Yəni, 4 dəqiqəyə 1 dəqiqəmiz 60 saniyədirsə, 4 dəqiqəmiz 4-ü vururuq 60-a. O da bərabər olur 240-a. Düzdürmü? Deməli, 240 saniyədən söhbət gedir. Və biz öyrənmişik ki, ürəyin burada sakit vəziyyətdən deyirsə, deməli, elə ürəyimizin bir tiklidə sakit vəziyyətdən söhbət gedir. Yəni 0.8 saniyə. 0.8 saniyə ürək tiklinin nə qədəri məhz qulaqcıqların işləməsidir. Yəni qulaqcıqların sistolasıdır. Bu qulaqcıq birinci fazaydı. Düzdürmü? 0.1 saniyə davam edirdi. Əgər 0.8 saniyədə 0.1 saniyə yığılırsa qulaqcıqlarımız, bəs görəsən 240 saniyədə nə qədər yığılar. İndi bu tənasibi siz zəhmət olmasa həll edin. Oradan alın x-in cavabını. Yəni, sadə bir misaldır. X bərabər olur suala. Yəni, siz tapacaqsınız. X saniyə tapacaqsınız. Daha sonra da həmin o x saniyəni çevirin dəqiqəyə. Niyə? Çünki bizdən cavabı dəqiqə ilə soruşur. Yəni, əsas izahat hissəni mən izah elədim. Həlləmə düşür sizin boynunuza.
Növbəti tapşırıq. Nəfəs alma zamanı alveolların daxilindəki havada oksigenin və karbon qazının miqdarını, zamanın asılı qrafikini tərtib edin. Nəfəs alıramsa, nəfəs aldığım havada oksigenin miqdarı çoxdur. Demək ki, alveollarımda oksigenin miqdarı artacaq. Oksigenin miqdarı artırsa, karbon qazının miqdarı isə təbiidir ki, azalacaq. Çünki bunlar bir-birinə daima əks belə deyək, miqdar göstərir, belə deyə bilərik. Biri artırsa, birisi azalır. Növbəti tapşırıq. Düzgün çıxışı müəyyən edin. Baxaq. Nəfəs alma zamanı ağciyərlərin həcmi artır. Bəli, nəfəs alırıqsa, xaricdən hava daxil olsa ağciyərlərimizə demək həcm artmalıdır. Bu düz. Daha sonra nəfəs vermə zamanı ağciyərlərdə təzyiq azalır və yaxud da nəfəs vermə zamanı ağciyərlərdə təzyiq artır. Baxaq görək hansı düzdür. Biz fizikadan da bilirik şagirdlər. İstər maddə olsun, istər qaz olsun, yəni maddə daha doğrusu qaz və ya maye aqregat halında olsun. Hardan hara axır? Təzyiq çox olan yerdən az olan yerə axır, düzdürmü? Və nəfəs vermə deyirsə, mən əgər nəfəs verirəmsə, deməli, hava xaric olur, demək ki, atmosferdə təzyiq mənim ağciyərlərimdə təzyiqdən daha azdır. Düzdürmü? Deməli, nəfəs vermə zamanı ağciyərlərdə təzyiq artır. O bu zaman deməli, ağciyərlərdə təzyiq artır. Ağciyərlərdə təzyiq artır deyə artıq atmosferdən çox olduğu üçün ağciyərlərdə təzyiq qaz ağciyərlərdən xaricə çıxır. Deməli, burada bizim ikinci variantımız düzgündür. Nəfəs vermə zamanı ağciyərlərdə təzyiq artır. Bu düzdür. Baxaq görək daha sonra bunlardan hansı düzdür? Nəfəs vermə zamanı alveollarda karbon qazının miqdarı azalır. Nəfəs vermə zamanı alveollarda oksigenin miqdarı azalır. Mən nəfəs verirəmsə, deməli mənim alveollarımda hansı qazın miqdarı yüksəkdir? Karbon qazının. Hansı qazın miqdarı belə deyək azalacaq? Deməli karbon qazının miqdarı azalacaq. Burada bizim üçüncü çıxışımız düzgün variantdır. Tapşırıqlar bu qədər şagirdlər. Ümid varam ki, cavablarımız doğru idi. Növbət tapşırıqların izahından xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. Uğurlar!